Əziz dostlar, bir daha hal-hazırda Laçın yolu üzərində keçirilən aksiya ilə bağlı qısa məlumat vermək istəyirəm. Haradasa bir saata yaxındır ki, Azərbaycan vətəndaş cəmiyyətinin media qurumlarının təmsilçiləri Laçın yolunu hərəkətə bağlayıblar. Hər iki tərəfdən ermənilərin Xankəndi və İrəvan istiqamətində hərəkəti dayandırılıbdır. Sülh məramlar və yaxud da belə deyək, Rusiya hərbiçiləri əvvəlcə aksiyanın baş tutmasına müqavimət göstərmək istədilər, amma iştirakçıların fəallığı və inadkarlığı nəticəsində aksiya baş tutub, hərəkət demək olar ki, Laçın yolunda dayandırılıbdır və burada yüzlərlə vətəndaş cəmiyyət təmsilçiləri iştirak eləyir. Hal-hazırda yolun tam ortasında çadırlar qurulmaqdadır və bu çadırların qurulması onu deməyə əsas verir ki, aksiya oturaq xarakter alacaqdır və hal-hazırda aksiya iştirakçılarının tələbi odur ki, Qarabağda müvəqqəti yerləşdirmiş Rusiya hərbiçilərinin komandanı Volkov bura əraziyə gəlməlidir və məqsəd də ondan ibarətdir ki, Qarabağ ərazisində qanunsuz olaraq istismar olunan Azərbaycan təbii sərvətlərinin istismarının qarşısını alması və həmin mədənlərdə Azərbaycan müvafiq dövlət qurumlarının monitorinq keçirilməsində şərait yaradılmasıdır. Bu tələblər yerinə yetirilməyənə qədər aksiya davam eləyəcək və demək olar ki, Qarabağdakı ermənilərin Ermənistanla yeganə kommunikasiya xətti də bağlı saxlanılacaqdır. Hazırda Rusiya hərbiçilərinin komanda müavinləri gəliblər, amma dediyim kimi aksiyacıların tələbi ondan ibarətdir ki, Volkov özü gəlməlidir. Əgər gəlməsə, yəni bu yol beləcə bağlı da saxlanılacaqdır. Gördüyünüz kimi hazırda ictimai fəal insanlar da burada həm Rus, həm Azərbaycan dilində bəyanatlar səsləndirilir. Чтобы российский миротворческий контингент создал все условия для того, чтобы азербайджанские экологи прошли на территорию рудников Кызылгулагы и Демирчи и провели там мониторинг, чтобы выяснить незаконную эксплуатацию со стороны армянских сепаратистов этих самых рудников.